Şamaxı rayonu ərazisində fəaliyyət göstərən Doppler dalokatorundan alınmış birbaşa radar məlumatlarına əsasən 15 aprel saat 17 radələrində Respublikanın şərq ərazilərində dəyişkən buludlu, əsasən yağmursuz, lakin Böyük Qafqazın bəzi yüksək dağlıq ərazilərində arabir zəif yağıntılı hava şəraiti müşahidə olunur. Radar məlumatlarına əsasən şərq ərazilərində mülayim şimal-qərb küləyi izlənilir. Radarın proqnostik məhsullarından alınmış məlumatlara görə, yaxın 2 saat ərzində Respublikanın şərq ərazilərində dəyişkən buludlu, əsasən yağmursuz hava şəraitinin davam edəcəyi proqnozlaşdırılır.